Kanal 13 virtual AS saytına istinadan xəbər verir ki, Rusiya hərbi dəniz qüvvələrinin gəmiləri Aralıq dənizi sularında Suriya sahillərində cəmləşdirilir. İstisna deyil ki, məqsəd Suriyanın şimalına, Əsəd rejiminə müxalif qüvvələrin mövqeylərinə, yəni Türkiyə-Rusiya deslokasiya zonasına güclü zərbələr endirməkdir. Aviapro saytı bildirir ki, bir neçə saat əvvəl 4 Rusiya hərbi gəmisi Boyki, Kaliningrad, Korolev və Minsk Hibratlar boğazını keçərək Aralıq dənizinin şərqinə istiqamət alıb. Həmin rayonda artıq Rusiyanın kalibr raketləri ilə silahlanmış suüstü və sualtı gəmiləri var. Sayt yazır ki, gəmilərlə Suriyaya onlarla tank daşınması haqda məlumatlar var. Bu tanklar Suriya ordusunun İdlibdə gözlənilən 20 miqyaslı hücumu zamanı istifadə olunacaq. Ötən ilin martında Suriya ordusu İdlibdə böyük sayda hərbi qüvvənin, o cümlədən tankların dəstəyi ilə hücuma keçsə də, Türkiyənin Bayraktar TB2 döyüş pilotsuz təyyarələri onları böyük itkilərə məruz qoymuşdu. Qeyd edək ki, son günlər Rusiya və Əsəd qüvvələri Suriyanın şimalına güclü raket bomba zərbələri indirib. Nəticədə Əsəd rejiminə müxalif qüvvələrin bazaları dağıdılıb. Türkiyə atəşkəs rejiminin pozulmasına görə Rusiya tərəfinə etirazını bildirib. Məlumatlara görə Türkiyədə Suriyanın şimalına əlavə qüvvələr səfərbər edir. Eləcə də bölgədə pilotsuz aviasiyanı fəallaşdırır.